İndi bizə büdcə müzakirələri olacaq, hörmətli hökumət üzvlərimiz gələcək, yenə o solda oturacaqlar orada və ildə bir dəfə, iki dəfə gəlib oturanda deməli, baxacaqlar yenə də, nə bilim mən, ehtinasız şəkildə arada bir başlarını qaldırıb sağ tərəfə baxacaqlar, soyuq baxışlarla, tərs baxışlarla, sanki Tahir Kərimli növbət dəfə qayı saxlayıb ona baxır. Belə etinasız, nə deyirsən, heç bir şey eləməyəcəklər. Bəziləri ümumiyyətlə səhiyyədən danış, səhiyyə naziri cavab verməyəcək, təhsildən danış, təhsil naziri cavab verməyəcək, hamısı deyəcək, maliyyə naziri o bu cavab verəcək, o ilə də çıxıb gedəcək. Və onlar da meynəyəcək, əvvəlcə bizim deputatlardır bunlar, bizim adımızı çəkə bilməzlər, bizi prezident qoyub, bilirlər nədir. Balan, prezident sənə qoyub ki, islahat keçir. İslahatı təmin elə, korrupsiyanı aradan qaldır, vəziyyəti yaxşılaşdır, rifahı yaxşılaşdır. Sən deməyib ki, ged 190 min ailənin çörəyini kəs, pensiyasını kəs, qanunsuz adı ilə onları çörəkdən məhrum elə. Bu təkcə pensiya deyil, deyə onların dolanışıq mənbəyidir. Niyə bu hökumətdən bu boyda biz qələbə qazanmışıq? Bu boyda prezidentimizin arxasında nə vaxta kimi gizlənəcəksiniz? Nə vaxta kimi islahatları aparmayacaqsınız, ay hökumət? Nə vaxta kimi qaçacaqsınız? Nə deyirik, tərsinə eləyirsiniz? Argument tapırsınız. Uşaq pulu deyirik, eləmirsiniz. Deyirik, qazın, işığın, benzinin, çörəyin, qiymətin, salın, tərsinə eləyirsiniz. Hələ bundan sonra tərsinə eləyə gedəcəksiniz. Yaratmışsınız bir dənə tarif şurası, onun arxasında gizlənirsiniz, artırırsınız. Cəmaat da bizə, mənim özümə nə səfə deyə bilər ki, sənə heç bir xahiş eləyir, məsələ qaldırma. Nə deyirsən, tərsinə eləyirlər.